Salam əziz dostlar. Sizi Laçından salamlayıram. Qarşıda bax bu gördüyünüz dağ adı dillər əzbəri olan Işıqlı dağıdır. Qaragöldə məhz həmin bu Işıqlı dağında yerləşir. Mən indi hal-hazırda Qarakesti kəndindən keçmişəm. Düşdüm biraz Şeylanlı kəndi tərəfə. İndi də gedirik Alxaslı, Mişni, Sonasar bu kəndlərə tərəf. Maraqlıdır ki, bax buradan bizim kənddə görsənir. Bu görünən qabaqda Qabaq təpədir. Burada Teleqüllə də görsənir. Onun dışında o tərəfdə 40 qızdır. 40 qıza çəkilən yolda buradan indi telefonla bilmirəm görsənir yoxsa yox. Amma gözdən görsənir. O yolda düz bizim kənddən keçir. Telefonum, öz telefonum xarab olubdur. Nəsə zaryatka yığmır. Başqa telefonla çəkirəm. Bilmirəm effekt necədir.